Aşağıdakı silsilənin ən böyük fərqini və orta qiymətini tapın. Ən böyük fərq dedikdə, bu ədədlərin bir-birindən nə qədər uzaqda olduğu nəzərdə tutulur. Bunu hesablamaq üçün burdakı ən böyük ədədlə ən kiçik ədədin fərqini tapmaq lazımdır. Burdakı ən böyük ədədi bənövşəyi rənglə işarələyəcəm. Bu 94-dür. 94 digər ədədlərdən böyükdür. Odur ki, bu ən böyük ədəddir. Bu ədədlərdən ən kiçiyi ədədi çıxmalıyıq. Burdakı ən kiçik ədəd isə 65-dir. 94-dən 65 çıxmalıyıq. Gəlin hesablayaq. 94 - 65 30-a bərabərdir. 94 bundan 1 vahid azdır. Cavab 29-dur. Bu ədəd nə qədər böyük olarsa, ədədlər arasındakı fərq o qədər çox olar. Ən böyük və ən kiçik ədəd arasındakı fərq. Bu qiymətə qədər kiçik olsa, fərq o qədər də az olar. Bu fərqdir. İndi isə orta qiyməti tapaq. Bunu hesablamaq üçün ən böyük və ən kiçik ədədin ortasını tapmaq lazımdır. Burda fərqi hesabladıq, bu fərqdir. Orta qiymətdə isə iki ədədin ortası tapılmalıdır. 94 + 65 ifadəsinin cavabını tapmalıyıq. Daha sonra alınan cavabı 2-yə bölməliyik. Cavabdan keç alınacaq. 90 + 60 = 150. 150 / 4 + 5. Cavabda 159 alınır. 159-u 2-yə bölək. 150 böl / 2 = 75. 9 / 2 = 4 tam 1/2. Cavab 79,5-dir. Bu, orta qiymətin hesablanma üsullarından biridir. Bunu hesablamanın digər bir üsulu ədədi ortdadır. Burda həmçinin median və modanı da tapa bilərik. Ən böyük fərq və orta qiyməti tapdıq.